Salam əziz şagirdlər, bugün biz birlikdə sizinlə idman edəcəyik. Sizi mənimlə birgə hərəkətləri icra etməyə dəvət edirəm. İsinmə hərəkətlərinə başlayırıq. Hər hərəkət 20 saniyə icra olunur. Başladıq. İndi isə bədəni asılışdırma hərəkətlərinə başlayırıq. 1-4 saniyədə yerinə yetirir bütün hərəkətlər. Əllər beldə, ayaqlar çinin bərabərliyində aralı, boynun dairəvi hərəkəti. Növbəti hərəkət, qollar öndə, qolların qaysivari hərəkəti. Növbəti hərəkət, bədəni sağa-sola fırladırıq. Növbəti hərəkət, əllər beldə, belin dairəvi hərəkəti. İndi isə ayaqlar bir yerdə, çalışırıq əlləri yerə çatdırırıq. Növbəti hərəkət, ayaqları geniş açırıq, çalışırıq belimiz düz qalsın. Əziz şagirdlər, hazırlayıcı hissəni bitirdik, indi isə keçirik əsas hissəyə. Hər hərəkət 10 dəfə icra olunacaq. Birinci hərəkət, tullanış ilə oturub durmaq. Növbəti hərəkət, planka vəziyyətində dirsək əl hərəkətidir. Çalışırıq, bədəni düz saxlamaq şərti ilə icra edək. Növbəti hərəkət qayçı hərəkətidir. Digər hərəkət isə planka vəziyyətində dizi dirsəyə çatdırmaq.
Sonuncu hərəkətimiz isə burpee hərəkəti adlanır. İndi isə, əziz şagirdlər, qarın əzələləri üçün hərəkətlər icra edəcəyik. İndi isə, əziz şagirdlər, tənəffüs bərpa hərəkətləri yerinə yetiririk. Qolları sirkələyirik. Ayaqları. Dərindən nəfəs alırıq. Sağ olun, əziz şagirdlər. İdmandan qalmayın.